Aslan pəncəsi bitkisi. Aslan pəncəsi bitkisi son illərin modda olan bitkisidir. Amma əslində son illərdə istifadə olan deyil. Çoxdan istifadə olunur. Azərbaycanlımızın, yəni çox yaşlılarımızdan soruşsaq, aslan pəncəsi bitkisi Şaxduran və yaxud da Şeyxduran Gədəbəydən taparsınız. Yəni biz elə fikirləşirdik ki, aslan pəncəsi Azərbaycanda bitmir. Burada da var. Burada da var. Sadəcə tədarükü yoxdur. Tədarükü yoxdur. Aslan pəncəsi çox gözəlliklə də bitir. Yəni təkcə vətəni Türkiyə falan deyil. Sadəcə biraz kanallardan çox onun haqqında öyrəniblər. Aslan pəncəsinin yan təsirləri də var. Kimlər istifadə edə bilər, necə istifadə edirlər, mən onu işıqlandıracağam. Qısaca onu qeyd edelim, aslan pəncəsi və biz daha çox bunun düz yarpaqlı deyil, mişardişli yarpağından istifadə olunur. Xüsusilə qadın xəstəliklərində. Amma aslan pəncəsinin düz yarpaqlarından istifadə olunur. Adicə laringitdə, qarqara məqsədi ilə belə istifadə olunur. Hətta çox yaşlı adamlardan soruşsaz, Gədəbəydə həmin o Şeyxduran, yəni aslan pəncəsi bitkisinin yarpağından neçə adamın, yəni qingivit, diş əti iltihabında falan istifadə olunub. Və həmçinin həzm rahatsızlıqlarında onu çeynəmə şəklində istifadə olunur. Aslan pəncəsinin çiçək açma dövrü iyul-avqust aylarına təsadüf edir. Əgər kiməsə maraqlıdırsa, gedib onu Gədəbəydə məsələn tapın. Mən özüm oradan tapdım. Siz indi burada görmüsünüzsə, elə Bakının özündən də tapmaq olar. Və aslan pəncəsini aldıqda baxsınlar. Məsələn, qadın xəstəliklərində istifadə olunan mişar dişlində sanki həqiqətən də yarpaqları mişar kimidir. Yerüstü hissəsi bir cür istifadə olunur, yeraltı yəni kökü bir cür istifadə olunur. Bu bitkinin isə bizə gətirib çatdırılan hissəsi isə ancaq yarpağı dəmlənməlidir. Bu belə deyil. Və amma hər birinin özünün tərkibi fərqli olduğuna görə də fərqli xəstəliklərdə istifadə olunur. Mən daha çox insanlar yerüstü hissələrindən istifadə etməyin deyəcəm. Bir də onu qeyd edeyim. Məsələn, bəzən fikirləşirsiniz ki, mən aslan pəncəsi istifadə elədim, kömək eləmədi, amma digəri istifadə eləmişdi, kömək eləmişdi. Burada iki nüans var. Hormonların miqdarı önəmlidir. LH, FSH, prolaktin. Bunlar önəmlidir və dehidroepandrostendion S, yəni DHAS belə yazılır qan analizində. Menstruasiyonun 3-cü, 5-ci günləri verilən bir analizlərdir. Bunlara yönəlik aslan pəncəsi istifadə etmək olar, yoxsa yox. Bir də necə kömək eləməmək olar? Biz daha öncəki verilişlərin birində də qeyd eləmişdik ki, bitkilərin düzgün qurudulması hamı bacarmır. Məsələn, aslan pəncəsinin yarpağını götürdün, 45 dərəcə sobanın içərisində çox az bir zaman qoymaqla qurudulacaq bir bitkidir. Yəni bitki öz-özünə qoydun, sonra havalanması var, hər iki tərəfin havalanması var. Uzun müddət quruda biləcək adamlar bilirlər, amma mən çox sevinərəm ki, bunu bir kimyaçıların nəzarəti altında qurudulsun. Çünki aslan pəncəsi, məsələn, yarpağını istifadə etdin, əgər onun tərkibində lazım olanlar yoxdursa, kömək etməyəcəksə, onu boşundan dəmləyib istifadə etmək günün qabağında quruyacaqsa... Dəmləməyə gəldikdə, bütün yarpaqlar eyni və yaxud bütün bitkinin hissələri eyni cür dəmlənir. Məsələn, aslan pəncəsinin özünün dəmlənməsi 10 dəqiqə kifayət edir. Çünki onun yarpağını özünüz də baxmısınız. Yəni çox zərif. Çox zərif yarpaq. Baxmayaraq ki, mişar kimidir. O qədər zərifdir ki, çox zərifdir. Bir də onun bir xüsusiyyəti var. Düşdüyü yerdə alaq otu kimi sürətlə yayılmağa xüsusiyyəti var. Sürünən bitki, ayrıq kimidir. Eyni ilə ayrıq, burayı var. Ayrıq kimi. Bəli. Aslan pəncəsini hamiləlik dövründə istifadə etməyi tövsiyə etmirik. Çünki hormonlara təsir göstərə bilər. Hormonlar deyil ki, hamısına təsir etmir. Prolaktin üzərinə təsir göstərir. Progesteronun miqdarını artırır. Prolaktinin miqdarını azaldır. Testosteronun miqdarını azaldır. Dehidroepandrostendion S-in miqdarını azaldır. LH və FSH üzərindəki təsiri isə tam öyrənilməmişdir. Yəni birdən fikirləşərsiniz ki, FSH, yəni follikul stimulatory hormona aiddir. O ki, məşhur yığıntı var, aslan pəncəsi, ərküdə və adaçayı yığımı. Orada kimisə FSH follikuluna təsir edən bitki varsa, o ərküdədir. Və əgər kimisə estrogenləri az, testosteronu çoxdursa, ona kömək eləyən adaçayıdır. Adaçayı estrogenlərlə fitoestrogendir, bəli. Aslan pəncəsi hormon düzənləyicidir. Onun da digər bitkilər kimi yarpağında 8%-ə yaxın tanninlər var, acı maddələr var, vitamin C var və bəzi maddələr var. Bir neçə ölkədə də hələ onun araşdırması aparılır. Aktiv maddə nədir ki, onun progesterona təsir göstərə bilər. Çox zaman sonsuzluqda istifadə olunan bitkidir aslan pəncəsi. Süd vəzli kistası olan, yumurtalıqda kistası olan insanlar istifadə edə bilirlər. Bu aslan pəncəsi mütləq deyil ki, bu qadınlar üçün istifadə olunan bitkidir. Mən qeyd elədiyim kimi, xaricə istifadə oluna bilən bitkidir. Kimsə qarqara istifadə edirsə, bu kişi də ola bilər, qadın da ola bilər. Bunun hansı hissəsi istifadə olunur, o önəmlidir. Aslan pəncəsinin, xüsusilə mişar dişli aslan pəncəsinin istifadə qaydası menstruasyonu düzənləmədə istifadə olunur. Çünki menstruasyonu
belə qeyd eləyək, polimenariya yox, oligomenariyada. Yəni daha zəif keçən, aylarla keçə bilməyənlərdə istifadə olunur. Siklin pozulması. Pozulmasına geniş istifadə oluna bilər. Həmçinin kistik xəstəliklərdə və yaxud da polikistik over sindromu var, Stern-Leventhal sindromu, ərküdə ilə yanaşı istifadə olunur. Mən məsləhət görərəm, adətən bitkilər kimi aslan pəncəsi də tək şəkildə istifadə olunsun. Maksimum istifadə olunacaq bitkiləri ərküdə və aslan pəncəsi adaçayı qarışımı ola bilər. Ondan digər bəzi fitoestrogenlər də ola bilər. Məsələn, baravaya matka, yəni ortiliya bitkisindən istifadə etmək olar. Radioladan istifadə etmək olar. Amma məsələn, bəzilərini görürsən ki, güldəfnə ilə eyni vaxt istifadə edir. YouTube kanalımızda var onsuz da. Fitoazı mən yerləşdirmişəm Fikrət müəllim bu verilişimizdə olan. Biz dəfələrlə onu demişik. Güldəfnə, prolaktinin. Bəli, tamamilə əks əlaqə olan. Onların ikisi bir yerdə istifadə etsəz heç bir effekt almazsınız. Və ya keçibunuzu içirsən, yanaşı aslan pəncəsi istifadə edirsənsə, biri testosteronu artırır, biri testosteronu azalda bilir. Və bu bitkinin hələ bəzi hissələrdə araşdırmadadır. Mən optimal resepti deyirəm. Aslan pəncəsi günlük doza 60-80 kiloqramlıq insanlar üçün 15-30 qrama qədər dəyişir, 80 kiloqramdan yuxarı insanlar üçün 40 qrama qədər. Gündə 2 dəfə 10 dəqiqə dəmləmə şərti ilə 1 stakanda kifayət edər. Məşhur ərküdə aslan pəncəsi adaçayın isə hərəsindən eyni miqdar, ya 10 qram, ya 20 qram. O da aslında 80 kiloqramdan çox insandır və 80 qram